Alimler koronavirüsün mutasyon derecesini araştırıblar. Dail Mail haber verir ki, onlar koronavirüsün grip virüsü ile müqayisədə 8-10 dəfə daha gec mutasiyaya uğradığı qənaətinə gəliblər. Bu da virusa qarşı bir sıra ölkələrdə hazırlanan peyvəndin insanları uzun illər COVID-19'dan qorumasına imkan yaradacaq. Mütəxəssislər müəyyən ediblər ki, koronavirusun simptomları və xəstəliyin ağırlığı yoluxan şəxsin immunitet sistemindən asılıdır.